Şuşa şəhərinə qədər uzanan yeni avtomobil yolunun tikintisi davam etdirilir. Tikinti işləri Füzuli şəhərindən başlayaraq yeni trassa üzərində hazırlanmış layihə əsasında aparılır. Bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli məlumat verib. Yeni yol iri yaşayış məntəqələrindən, həmçinin məşhur Topxana meşəsindən də yan keçməklə inşa ediləcək. Yeni layihəyə əsasən, çətin reliyefə malik olan ərazilərdə, dola yollarda inşa ediləcək körpü və tunellər hesabına yolun uzunluğu 17 kilometrə qədər qısalaraq 84,6 kilometr təşkil edəcək. İlkin hesablamalara əsasən, inşa ediləcək tunellərin ümumi uzunluğu təqribən 3 kilometr olacaq. Bundan başqa, yeni trassa üzrə müxtəlif səviyyəli yol qovşaqlarının inşası nəzərdə tutulur. Artıq Şuşa şəhərinə dək 101,5 kilometrlik yol üzrə 2 hərəkət zolağı enində olmaqla xidməti yol istifadəyə verilib. Yeni Füzuli-Şuşa avtomobil yolunun 4-6 hərəkət zolağından ibarət olması nəzərdə tutulur. 84,6 kilometrlik yolun ilk 48 kilometri 6, 48-84,6 kilometri isə 4 hərəkət zolağından ibarət olacaq. Müvafiq olaraq, yol yatağının eni 29,5 və 21,5 metr təşkil edəcək. Yeni layihə üzrə təyin olunmuş qrafika uyğun Füzuli-Şuşa yeni avtomobil yolunda inşaat işlərinin bu ilin sonu növbəti ilin əvvəlinə də keçinləşdirilməsi nəzərdə tutulur. Qeyd edək ki, inşa edilən yeni Əhmədbəyli Füzuli-Şuşa avtomobil yolu sayəsində paytaxt Bakıdan Şuşa şəhərinə dək olan məsafə daha da qısalaraq təqribən 345 kilometr təşkil edəcək.